Bu gün Jupiter 59 ildən sonra yerə ən yaxın məsafədə müşahidə edilib. Jupiter, Yer və Günəş bir xəttdə düzülüb. Təbiət hadisəsini Bakı Dövlət Universitetinin həyətində ali təhsil müəssisəsinin rəhbərliyi, müəllimləri, tələbələri, ictimaiyyət və media nümayəndələri izləyiblər. Belə ki, Jupiter öz orbitinin Günəşə ən yaxın nöqtəsinə yaxın səma cismindən 4.96 astronomik vahid məsafədə olub. Bu iki hadisənin üst-üstə düşməsi Jupiterin böyük qarşıdurması adlanır. Təxminən 12 ildə bir dəfə baş verir və Yerlə Jupiter arasındakı məsafənin də minimum göstəricilərə azalması ilə diqqət çəkir. Jupiter səma ekvatoruna yaxın Balıqlar bürcündə ulduzlar topası müşahidə edilib. Şimal inliklərində isə bir neçə ildən sonra ilk dəfə olaraq üfüqdən kifayət qədər yüksəkliyə qalxıb Bakı Dövlət Universitetində Astrofizika kafedrasının doçenti Xıdır Mikaylovun sözlərinə görə növbəti belə təbiət hadisəsi 2034-cü il oktyabr ayının 1-də müşahidə olunacaq. Xəbərlərdən dərhal xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.